qariya çox utdurmuşdu bacan. O da Sultan Səncənin tutaraq yaxasından dedi ki, səndə insaf az görmüşəm qulaq as, səndən gördüyüm zülüm əsla hesaba sığmaz. Bir kefli dağına gəlib evimdən məni söydü, salıb təpik altına doyunca döydü, döydü. Mən günahsız qarının saçlarına ah dəl, üzü üstə sürüdü, evdən çölə əl bəl. Cəmaat arasında söydü məni qudurdu, evimin qapısına zülmün möhrünü vurdu. Ey qozbel qarın, söylə filan gecədə, filan kəsi kim vurdu yaşadığın küçədə? Evimi çox axtardı, qatıl hardadır deyə. Ey padişah, bu həqarət sığar mı yerə, göyə, vilayəti